Bir de bizim bir mevzumuz var. Öyle mi? Meraklıdır. Son vaxtlar sırarlı şey. Tezdenden başlanır bir. Ve her şey gelir, fırlanır, dolanır. Bu mı bu? Bilmiyorum. Başa düşmem bu. Hamı nesi danışır? Bak tezden köyüne o tarife kaydırlar ne? 92, 93, 90 falan filan. Bel oldu, bel oldu. Her şeyde gelir Rehem Gazi'nin üzerine çemleşti. Hamı istiyor ki oradan Rehem Gazi'nin üzerinden nese hal tutsun, bal tutsun, ne bileyim, ne varsın, parmak yalasın. Ve bu Don Quixote'la bu Sancho kardeşimiz de bunlar teze nakıl yazmış. Demek fikir verin bunlar. Bunlar demeli birbirine biyografi yaradırlar üzerinden. O danışır, o yazır, o danışır, o yazır. Bu Profesör Cemil Esenli Melli bir dad yazıp, ne dadı? Memuar yazıp. Ve adam memuarında, yazdığı memuarda, özünün memuarında, Ali Kerim'in dediklerini yazıp. İndi bakın ne ya o mevzu bir defa çıkmıştı, ben itiraz edildim. Sonra başladılar ki ne bileyim onu yazanlar ne diye boyunlarını attılar. Bir de bir nefer yazmış ki yadınızda değil mi? Ki ben, bizim liderimiz Ali Kerimli. Ali Bey Kerimli, devlet katibi gelen kimi, devlet katibi gelen kimi, bir gecede ne bileyim neçe herbistlerini yokladı, ne kadar da dolu ve cinayetlerin üstünü açıldığını gören Rehem Gaziyev müdafiye derhal istifa verip. O zaman da ben çıktım dedim, ha bedbaht şu an, hiç olmasa danışan da düşünün. Yani Ali Kerimli devlet katibi olunda Rehem Gaziyev artık 2 ay yarım idi, müdafiye naziri de öyleydi. O zaman dediler yok aşı bu kimin selam neydi filandı filandı. Ve hemen vakte da bu Ali Bey Kerim'in özü de çıktı böyle maraklı açıklama verdi. Ki o vakti değil müdafiye naziri imkan vermedi Türkiye'nin bizim. Ben devlet katibi gelen kimi, gelen kimi gittim prezidentle görüştüm. Türkiye'nin ne bileyim 14 kururduk ne diye komando madarı kururduk. Ve biz 14 komando Karabağ'a deleceği 4 gün geldi koymadılar. Onun da cevabı geldi ve Rehim Bey ona cevap verir bu hiç. İndi nedir? İndi demeli adam memuarında yazır ki Ali Kerimli danıştı ki bilirsiniz ki bilirsiniz Ali Kerimli dedi ki dedi ki ben rakamlara dikkat edin kardeş ederim. Ali Kerimli dedi ki ben bir gecede aynı saatte 248 mi bilmem ne kadar hərbi hissədə yoxlamalar keçirdim. Bir gecədə eyni saatda 248 hərbi hissədə və bəlli oldu ki 100 min əsgər öləcəm var. 100 min və 10 min nə qədər silah-sursat çatışmır. Deyirəm bir daha rəqəmlərə baxın. 92-ci ildə Azərbaycanda ümumiyyətcə ordu mu var idi? Könüllü batalyonlar vardı, falan vardı. Kim hardan bir gün 3'ü 5'i döyüşte Allah şahit olurdu. 4'ü 5'i o şehirden geldi. 5'i onu buraya yandan gelirdi. Koşulurdu oraya. O vakti yani böyle sahili koz kimi ordu mu var idi? Senin böyle bir ne bileyim Delapraz mı var idi? Bu hərbi hisselere siz böyle ne yardım pul para mı ayırdınız? Ne yokluydu Ali Kerimli? Ve benim için maraqlıdır. Ali Kerimli buna mütləq izahat verecek. Bu ne vaxt olub? Bu yoxlama Ali Kerimli dövlət katibi olanda mı olub? Ondan sonra mı olub? Ve dikkat edin. Eğer 100 min ölü can var idisə, demek hiç olmasa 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 bir 100 min de yerinde olub da bu neler? Ya o zaman Azerbaycan'ın bugün ordu sayı resmi. Açın bakın. Ne kadardı? 100 bin ordusu vardı Azerbaycan'ın. 100 bin asker da çıkardı. Esir çıkardı. Ölücan çıkardı. Ne bu? Don Quixote'la Sancho birbirine ad kururlar. Biyografi yarar. Ali Kerimli böyle bir büyük devlet kadın olur. Sizin ne duhunuz var idi ki? O vakti Rehem Gaziyev'den habersiz gidip bir hərbi siyə girəydiniz, eləcə girəydiniz. Demirəm ki, siz Rəhim Qaziyevin qorxusundan iclasa belə çağırmağa cəsarətiniz yox idi. Nə ixtiyarla, kim, o sonra da belə bax.
Deyir ki, bu deyir iclasda məsələ qoyulanda Rəhim Qazıyev yerindən atlandı durdu, dedi ki, siz bu cavan oğlanı mənim əleyhimə gətiribsiniz. Cavan oğlan da Əli bəy özünə deyir, ha, bildiyin, cavan oğlan da cavan oğlan deyir, uşağı da. Uşağı gətirib, uşağı buyur dalınca yür. Uşağı gətirib bu vəzifələrə qoyanda bu da bu nəticədə belə olacaq. Bir daha deyirəm, Əli Kərimin aydınlıq gətirməsi lazımdır. Dövlət katibi olanda olub, yoxsa sonra olub. Amma tamam, deyək ki, ha, onun davamı da var hələ. Deyir, sonra deyir, mən getdim deyir, bəyin otağına baxdım deyir, bəy belə. Hatta pəncərənin qabağında siqaret çəkir. Deyir, çöndü, dedi ki, indi Rəhim Qazıyev zəhm vurdu, dedi ki, bu saat təyyarələri, vertolyotları qaldıracaq, prezident aparatı bombalayacaq. Qardaşlar, ay millət, Rəhim Qazıyev sağdır. İstənilən adam, istəyirsiniz sabah yığılın onun evin qabağına bir soruşun da, qardaş, belə bir şey ümumiyyətcə xəbərim var mı, olub mu? Sən Elçi bəyə deyibsən mi ki, vertolyotları qaldırıb oranı bombalayacaq? Tamam, onu da qədər. Deyək ki, 100 min adam bunlar yoxlayıblar, yoxdur. 100 min əsgər yoxdur. Elə 10 minlə qədər silah yoxdur. Elə və Müdafiə Naziri də zəng vurub prezidenti belə hədələyib. Elə o zaman atılmalı addımlar nə idi? Dərhal sözsüz söhbətsiz məsələ Təhlükəsizlik Şurasında müzakirə olunmalı idi. Müdafiə Naziri dəvət olunmalı idi. Və sənədlər prokurorluğa verilməli idi. Onlarla təhcə müdafiə naziri də daxil, onlarla 100 min əskərdən söhbət gedir. Onlarla yüzlərlə komandirlər, nə bilim nələr, zabitlər həbs olunmalı idi. Hanı bə? Və müdafiə naziri dərhal, bu prezidentə belə ultimatum verən müdafiə dərhal vəzifədən kənarlaşdırılmalı idi. Hanı bə, arkadaşlar? Və hər şeyi bu Rəhim Qazıyevin üzərinə gətirməkdə sizin məqsədiniz nədir? Nə memuar, nə vaxtdan Əli Kərimin danışdığı nağıllar, Cəmil Həsənin özünün də iştirakı olmadan sadəcə Əli Kərimin nağılları niyə Cəmil Həsənin memuarında peyda olur ki? Məsələn üçün ya. Niyə? Bəyəm Cəmil Həsənin memuar yazmağa mövzusu yoxdur. Var mövzu. Var mövzu, yaxşı mövzular var belə. Cəmil Əsəlinin belə yazacağı mövzular var. Necə oldu? Nə cür oldu? Niyə belə əldən ayaqdan getdi? Necə təbiyyə vermişdi? Nə eləmişdi? Özünün günahı nədir? Qızının günahı nədir? Nə bilim, ailənin günahı nədir? Yoxdur mövzu, mövzu var. Nə düşünmək bunlar? Yanılamıram, bir daha deyirəm. Deyək ki, hamısı həqiqət. Getdi 100 min əsgər yoxdur. Fakt ki, orduda qulluqda olmalı. Getdiniz 10 minlərlə silah yoxdur. Müdafiə Naziri prezidenti bu cürə təhdid elədi, şantaj elədi. Ultimatum verdi. Bəs sizin atacağınız addımlar nə idi? Yox, əgər bütün bunlar da həqiqətdirsə, və Rəhim Qazıyev, bütün bu Azərbaycanın o zamanki hökumətini, dövlətini, bilmirəm, hakimiyyətini, hamısını qoz qabığına doldurub, qabağında bax, belə o təpiyin uzunda oynadırsa halal olsun Rəhim Qazıyevə. Haqq eləyib əlin içindən gəl. Həm vicdanımız, ləyaqətimiz olsun. Həç. Sənin 100 minli ordun vardı, sən 100 min ölücan tapaydı. Haradaydı ordu? Bu Azərbaycan dövləti adına. Azərbaycan dövləti. Bir manat verib. Tək bir manat. Bir dənə patron alıb vermişdim orada. Dövlət adına deyirəm ha. Müdafiə Naziri nəyi axtarırdınız? Nə axtarırdınız? İndi demək asaddır. Getdim mən belə yoxlatdım bir gecədə. Bir gecədə 240 şərbçilərin eyni saatda yoxlatmaq üçün nə qədər qüvvə səfərbər olunmalıdır. Və buna hazırlıq getməlidir. Və birdən çolardı orada bu hərbçilə komandın biri götürüb zəng vurardı ki, Rəhim bəy, burada gəlib yoxlama eləyirlər. He? O ki, sizi bombardıman eləyirdi, özünüz deyirsiniz axı. Yəni, bu qədər ləyəqətsizcə, bu qədər ya, ağ yalanları, 100 min ordu nə demək? 100 min ordusu olan Azərbaycan, Azərbaycan hava qalır, indi 100 min ordusu yoxdur. Gedin rəsmi rəqəmlərə baxın, indi o qıraq başı ayrı şeylər var, onu demək, onu qoy qırağa. 100 min əskər yox idi və biz də beləcə üstündən keçdik, getdik, necə oldu? Gülləliyərdir, Rəhim Qazıyev meydanında orada.
cemaatin gözü hamı da deyir ki, bərəkəllər, 100 min öləcən saxlayın. Niye bu öləcənləri Rəhim Qaziyev saxlayın? Rəhim Qaziyevin də həyatı ortadadır, sizin də hamınızın həyatınız ortadadır. Necə oldu? 100 min öləcən saxlayan adamın orduda. Gerek 100 minlərlə yox, 100 milyonlarla pul olaydı. Hani be? Mən görmüşəm, aylıqda necə saxlayıb əskərləri. Hamısının stabil pulu gəlib. Öyle böyle qardaşlığa, dostluğa heç kim saxlamayıb. Bəlkə indi var mı bilmirəm, ama o zaman var idi. Yedi bu indi duran oturan heç açışıb ölkə dağılır. Fransa'nın müharibə şəraitindəyik bu dəqiqə. Avropa, dünya, BMT dağıl üstümüzə gəlir. Elə? Ermənistanla şərtlər, şərait bəlli. Azərbaycanın torpaqları təkrar işğalı boş verir. Hələ Qarabağın nə qədərdən də Qarabağın tamamı işğal altında. Sizin ayrı dərdiniz yoxdur. Oturan duran yazan da Rəhim Qaziyevdən yazır. Danışan da Rəhim Qaziyevdən danışır. Yani, kışkıran da ondan kışkırır. Bağıran da ondan bağırır. Açışırın, ləyəqətimiz olsun. Bu Rəhim Qaziyevin bir daha deyirəm. Əgər dedikləriniz hamısı həqiqət olsa belə halal olsun. Bu siz nətər hökumət olubsunuz? 100 min əskər çatışmazlıq çıxa, 10 minlərlə silah yox ola. Hey, indi memuar yazırlar kişilər. Nə memuar? Əli Kərimin danışıq niyə Cəmil Həsənliyin memuar olur ki? Başa düşmür. Orada çox şeylər var. Üstünə getməksən o memuarda filan filan. Adam deyir, Ramiz Tağıyev belə demişdi. Ya İqbal Ağazadə, bunun nə əlaqəsi var İqbal Ağazadənin nə deməyinin? Rəhim Əli Kərimlinin, nə bilim, Elçibəylə, nədir, Rəhim Qaziyevlə münasibəti, Rəhim bu nədir, Cəmil Həsənlinin memuarınla nə əlaqəsi var? Kişi memuarın da qaydası var. Cəmaat çürək qulağına yemir. Sadəcə bu qardaşlar bir-birinə dad yaradırlar. Niyə? Deyim mi niyə? Yadınıza düşəcək. Qurban Məmmədovun haqqında sual verdilər ki, Əli bəy, Cəmil Həsənli düz deyir, yoxsa Qurban Məmmədov, o da orada nə dedi? Dedin, Cəmil Həsənli deyirsə düz deyir. Görürsünüz, bir-birinə pas ötürürlər. Sən mən dəyini yazman desən, dəyini dəyir. Sizin gördüyünüz əməl, gördüyünüz iş, attığınız addımlar, Cəmil Həsənli, sən Fərhad Əliyevin həbsindən sonra redaksiya necə pul paylayırdın? Hansı redaksiyalara şəxsən özün gedibsən? Onun memuar yaz. Kimə nə qədər pul göndərdin? Kim nə qədər pul aldı? Kim imtin elədi? Bax, onları yaz. Rauf Arifoğlu çıxdı danışdı efirdə. Yadındadır. Ne onları yazmışsan? Sən yazmağa mövzun yoxdur. Çox olmalıdır axı mövzun. Nətər oldu ki, sən parlamentdə oturub Azərbaycan təhsilinin göylərə qalxdığını görə-görə ki, hər şey bir qravat olur, sən bir müəllim sənəmdir. Azərbaycan təhsilinin necə məhv elədiyini görə-görə parlamentdə parlaq çıxış eləyən Cəmil Həsənli, İlham Əliyevə, Heydər Əliyevə qalaq-qalaq kitablar yazan Cəmil Həsənli. İndi sən gəlib olubsan, nə bilim, az qala bir nömrəli müxalifətçi, cəmaata da laf atırsan, İqbal Ağazada belə oldu, Ramiz Tağıyev belə oldu, nə bilim. Ondan sonra Rəhim Qaziyev belə oldu. Əli Kərim də geroydu, belə dedi. Bu Don Kixot, bu Sancho məsələsini yığışdırın da. O Afrikada tayfalar var, onlarda hələ sivilizasiya yoxdur. Orada heç əncir yarpağı da işləmir. Başına bir qara keçə sal, çıx aradan, ged onların içində yaşa. Sən burada yaşamağa çaxdın yoxdur. Kim kimə laf atır, hələ? Kim kimə laf atır, Rəhim Qaziyevin də ailəsi var idi ortada. 3 qız, 1 arvad. İllərlə o boyda baskıların altında, o boyda təziklər, o boyda bütün ölkə üstünə gəldi. O üç kızın bir kadının barəsində bir yerdə bir adam bir kəlmə duydu mu? Nə oldu siz eşdə bayırda olala? Hamınızın üzü istəyirəm. Dalınız qalanınız açıldı, çölə töküldü. Özümüz də hələ lotu ortada
Güya siyaset oynuyorsunuz. Kimsin zala siz? Dedim o kuttun atların Çin'e oraya. Orada da açık ayıplı yerde yoktu. Gidin orada yaşayın. Ne, siz, ne ihtiyacınız var sizin? Kim kime laf atıyor? Özlerine biyografi yaradırlar. Ali Bey böyle bilirsiniz Ali Bey dedi ki ne dedi la? Ne dedi Ali Bey? Ali Bey'in dediği Kur'an ayasıdır be ya. Ali Bey çıksın öz dediklerine ispat eylesin. Hası yoklamanı keçirdi. Nece? Hası orada da. Bu 92. yılda 90 Azerbaycan'ın daha Heydar Aliyev gelip o dadları da bırakana kimi nerede könüllü batalyonları sizin ordunun yağmur ordu var idi senin böyle üstad cadvalin var idi senin neyin var neyi yok olurdur rakama bakın 100 bin ölü can onu da getirip aşağı yukarı Rehem Gaziyev'in ayağına bağlıyor çünkü Rehem Gaziyev orada ölü can saklıymış tür sizin vicdanınıza vicdansızlığın bu kadar olmaz Bakın, gelir Elçi Bey'e deyirler ki, Elçi Bey özü deyir, bey de burada adı yoktur, Rahim Bey sağ ol. Elçi Bey'e deyirler ki, bey bu Rahim Gaziyev deyir, yalandan deyir ki, teyyare vuruldu, ne bileyim, vertolyot vuruldu. Sonra tezdenin o vurulup, ne deyir, vertolyotta biraz kalıp bize satır, devlete. Ve bey bunu çağırır Rahim Gaziyev'e deyir ki, bey bes böyle deyirler. Deyir bey, devlet neşedinin samolyot alır. Sıfır dene. Hani neçin vertolyot alıp dövler? Sıfır dene. Ben neyi ben size satmışam? Nece satmışam? Hardan satmışam? Bir böyle öyle ile bildiği kudan halde el önünde kaldı. Doğrudan. Bağır hem gazı bölmüyor. Bağır. Bunlar bu yuvanın kuşu dağımız. Gör ha. Deyir ki bütün o vertolyotlar, teyyareler falan hamısı ne teri? Oğurup doğurup Rahim Gaziyev o vakti Resul Kuleyev'den alıp ne var ya bu vakti Sürat Süyünov bir şeyler eleyip ne bu teyyareler vertolyotlar hərbi teyyareler aldılar oradan buradan oğuruyublar müsadir eleyiblər bu hamısı var ehdatta ve o dövrdə Azərbaycan dövləti bir manat böyle ne teyyariye ne vertolyota ne bu hərbi sursada bir manat vermiyor. Dövlət adına bir avtomat da alınmıyor. Bey, avtomat pul verirsen alasın. Cahib deyir ki, sən təyyarələri qıraskalıyıb bizə təzdən satırsan. Abey, nə satmışam? Dövlət, denən ki, dövlət bir dənə samolyot alıb, ya bir vertolyot alıb. Var mı? Yoxdur, ben nəyi satmışam? Hə, adam əl üzündə qar, kə, doğrudan. Hə, bunlar, bunu xəbər aparanlar kim idi? Bak, 11 Əli Kərim idi. Biri o birsiləri idi. Ama da her şeyi bilir. İndi bu əxlaqın, bu tərbiyənin adamları gəlib mənə dəd olublar. İndi bir-birinə ad qururlar, təzə nağıllar yazırlar. Yel dəyirmanla savaşa gedir. Adam çıxır deyir ki, daha qutardı. Müxalifətçilik daha qutardı, hakimiyyət perspektivi yoxdur, heç nə yoxdur. Daha biz burada ancaq işdən qovulmaq var, ancaq həbs olunmaq var. Mən də heç kimlə incəyirəm, kim istəyir çıxsın, geçsin. Ondan sonra da çıxır deyir ki, biz hazırlaşırıq. Ne bileyim, miting eləyəcəyik, ne aracıyıb. Hər gün eynən o daddaş kimi deyə. Azərbaycan hökuməti də belə işləyir, bax, eynən, hökumət də bu cürədir. Biri belə danışacaq, biri elə danışacaq. Biri deyir ki, Qarabağ aldıq, qutardı, Qarabağ məsələsi bitdi. İndi bu dəqiqə Qarabağda qan tökür. Bəs nə tər alınmışdı, bəs demədim mi ki, bu kapitulyasiya söhbətini yığışdırıb. Qarabağ mövzusu bitti, söhbətini yığışdırın. Ərazi bütövlüyümüz təmir olundu demeyin. Deyin ki, gücümüz bu qədərə çatdı. Deyin ki, bundan artıqına indiki şərtlər müsait deyil. Dedim axı, indi gəlir çıxır ki, hələ də qan tökülür, hələ də nə olacaq bilinmir. Dünyanın yarısından da müharibə vəziyyətindəyik. Və belə bir şərtlərdə bunlar işini gücünü bıraxıb, Rəhəm Qaziyev, bu Rəhəm Qaziyev 11 ay nazir olub da, düzdür, elə. 30 il diktarlı müxalifətdən bunlardan danışır. Bir daha deyirəm, rəqəmlərə baxın, ha. Bir gecədə 248 bilmirəm nə qədər hərbi hissədə yoxlama keçirdilir. 100 min, aç 100 min, 100 min. 44 günlük savaşda, ümumiyyətcə Ermənistanın, nə bilim, Cəmi ordusunun sayı 50 milyon olar olmaz bilmirəm.
Bunlar bir gecede Azerbaycan'ın Ermenistan'ın ordusunun 3 ay kadar askeri yok. 100 bin ordusu olan Azerbaycan'ı önüne düşürdük. Ağlınız var mı? Hiç olmasa Danışan'da hadinin 3 bin, bin de cehennem onu yola vermeler. 100 bin asker yoktu yerinde. 100 bin asker hangisi ki yerinde olmalıydı. 10 binlerin de silah yoktu. Ve hükümet adına, devlet adına atılmış bir adım da yok. Bir adım da yok. Ve bunu Ali Kerimli Cemil Esenli'ye danışır. Cemil Esenli de bundan memuar gayrır. Tepemize değsin sizin bu memuarınız. Evvelinde de Ali Kerimli çıkıyor diyor ki Cemil Esenli değilse düz değil. Salam Mölöçü. Tepemize değsin siz düzünüz değeriniz de. Tamam Begoğa mı? Afrika karası canı bu cengelliler zaten. Burası sizin yerinizde öyle. Siz çok böyle gittiniz. Baş çok abardınız. Bunların evde pencerelerine gülüş atmıyor. Bunlar Allah'tan Allah Allah demiyor. Hiç siz Allah'tan korkmuyorsunuz. Allah Heydər Əliyevin tək gözünə yox. Bütün Şəcər Həsən nə var hamısına rəhmət eləsin. Allah İlham Əliyevə də uzun ömürlər versin. Sizin elinizde bu kadar şans olsa siz bu milletin anasını ağlatarsınız. Siz hiç utanmırsınız. Hiç ləyaqətiniz yoktur sizin. Ya danışın, həqiqəti danışın. Adam sağdır. Baxın, ben o defa dedim. Ölen kimi buzovuna mesela çıktı ortaya. Kim elədir Rəhim Qazi bilir. Surət ölen kimi ha. Ölen günü səhər. Elçi bəy de yoktu hayatta. Ha, Elçi bəy de adam belə dedi. Nədir Əli Kərim diye. İndi Elçi bəy yoktu ki evde Həsən Kəbəy. Belə şey olmalı. Dada Mustallah var. Dedim ben ne deyim. Durun ben de bunlar kimi Elçi bəyin dalınca dad koşu. Bunun özünün deyilməyi belə Elçi bəyə aşağılayır. Dinən niyə aşağılayır? Bir prezidente nazir zəng vura deyir ki bu dəqiqə gəlləm. Sizi bombardıman edirəm. Vuraram yuxaram. Prezident onu sakitçe eşidir. Əli Kərimliyə şikayet edir. Ve susur. O nazirin ya özür istedim, şalvarını çıkardan lüt bırakarım o kişi. Bildiğim. Ben prezidentim. Ve bunların bütün açıklamaları o zaman hükümette olan bütün açıklamalar verilen resmilerine hamısı Elçi Bey'e sağlamağa hesaplanır. Çok garip şeydi. Hamısı da özünü Elçi Bey'e deyir. Böyle yakalarını yırtırlar. Çıkırdan da ne deyir? Qəbrin üstüne her il bir ilde gitmişti oraya. Ay Elçi Bey böyle, Elçi Bey böyle. Elçi Bey'e sifilis yazdıran ben idim. Elçi Bey triper tutup, sifilis tutup, ne bileyim, ne doğru, spit tutup, hatta Türkiye'de spitten muhalif, yazdıran ben idim. Niye her şey dedirdi siz? Niye? Siz böyle layıkasız adamsınız. İlham Əliyev arada değil ha. Öz liderine hayanet edin adam. Her zaman hayanetçiler olarak kalacak. Ya onu değil de be. Serdar Cəlaloğlu çıxıb demedi ki Heydər Əliyevdən ayda 50 min alırdı. Ne qayırdı orada? Özünü ana müxalifət təyin elətdirirdi. Dedi daha çıx getdi verdi məhkəmə verdi nə Serdar Cəlaloğlu niye belə deyir? Serdar Cəlaloğlu cəmaat içində demedi ki Əli Kərimli deyir ki onu niye yazmır ne deyir? Cəmil Həsənli yazında Serdar Cəlaloğlu deyir ki Əli Kərimli dedi ki mənim baldızımın bir ərəb dostu var. O da buna 1 milyon pul bağışlayıb. O da 1 milyon, yarım milyonu mənə bağışlayıb. Yaz da onu da. Serdar Cəlaloğlu Əli Kərimdən balaca olandı. Yaz da. Memuar yazırsan da be. Ne kadar ləyaqətsiz olur adam. Adam ne kadar şərəfsiz olur. Ne kadar alçaqlıq olur. Ne kadar bak bu kadar insanlar açı 50 defa demişim. Bak dedikçe cevabını da alacaksın. Adamın ailesi var, nesil var, tayfası var. Ya bu insanlar artık bunun hamısı intihar eləməlidir sizin elinizde. Sizin abrını sayanız yoktu. Bak böyle her cüre ayıbınız şöyle töküldü gene de əksine bıq koyup çıktın küçüğe sen. O boyda haqqıdan sonra bıq koyup gezdin ortada sen. Rəhim Qazi bunu eləyə bilmir. Niye şey dedirdi siz adam? O ne memuarda yazıbsın sen? Əli Kərimin danışıqları sen memuarında ne ölümü var? Ramiz Tağıyev orada demişti. İqbal Ağazadə belə deyir. Ne bileyim.
Ali Kerimli böyle dedi. Rehim Gazi bunun sen mimarına ne alakası var? Danış, öz emellerinden danış. Özünün mevzularını çok takı, hele çokunu sadalamıram, iyi demirəm, iyi. Diyor ki, ben parlamentte dedim ki, Azerbaycan'da korrupsiyanın başında duran İlham Əliyevdi. Qoy ortaya, çıkıp buradan senden bir istemesem namerdim. O çıkışı qoy. Sen parlamentte çıkışın orada da, Azerbaycan'da təhsilin necə çiçəklənməsinə və dövlətin necə qayğısının əhatə olduğunu danışan adam. He? Sen o zaman İlham Əliyevə korrupsiyonu deyəcək adam idi. Bəs o kitabları kim yazırdı onda? Sen bu yandan bir elinden yazırdın ki İlham Əliyev dünyanın gelmiş gitmiş geleceğin en büyük liderlerinden biri ne bir ne ya? Geleceğin lideri. Bu yandan da deyirdin ki İlham Əliyev korrupsiyonuydu. Korrupsiyon başında durur. Niye layıkatınız yoksunuz? Hatta deyibsən sen, onu yazıp onu da deyibsən sen, o da layıkatsızdır. Vallahi o bakımdan, ne de o birisi profesör, senin kollegan var. O bakımdan Səyavuş Novruzov da, o ne de o İlman Nəsirov da, onlar senden çok layıkatlıdırlar, vallahi. İndi doğru yanlış İlham Əliyev deyib gedir da bu da. Sen cəbhənin qərindi deyirsən, böyle Əbülfəz Bey, ne bileyim, mən belə filan, he? Cəbhənin qərarını tapdıyıb sən parlamentə gedən adam deyilsən. İndi suala da cavab verir, deyilsin belə, maraqlı cavab verir. Deyil, mən indiyə kimi bilmirəm ki, deyil, orada düz hərəkət eləmişəm, səhv hərəkət eləmişəm. İndiyə qədər, ha, profesör hələ qananmıyıb ki, düz eləyib səhv edib. Bu qədər ikiyüzlülük, bu qədər yeddi sifətlilik. Səni kim deyir ki, gedə Əli Kərimə trolluq elə, kim sən oraya təyin edin? Nədir sizi bağlayan belə? Səqəmbərlə Hacı, Arif Hacının bağlayan nədirsə, bunları da bağlayan odur. Təxminən, herkes de bilsin. O danışır deyik, danış da nətəri. O dəfə demiş deyik, mən gör nə deyir, deyir ki, mənim adımı da yazmışdılar, o Nauman fondudur deyəsən. Mənim adımı da yazmışdılar oraya, ayda da 200 dollar verirdilər, hələ danışıqa baxalım. Elə bil ki, bunu yalvarıb gətirdilər oraya. Demir ki, mən də oradaydım, 200 dollar alırdım. Deyir, adımı yazmışdılar, 200 dollar verdiler. Yani bu vacib, ha sen orada olmanın onun için bugün boğazsan bak orada. Onun için böyle şeylerle meşgulsan. Bir layıkatla bir duruşunuz olmadı ki ömrü bu. Bir defa durduğunuz mövkede durabilmediniz ki. Valla biraz bu şeylere çok danışıram ama doğrudan deyirəm bu tamaşaçılardan xahiş edilmi. Mən mazur görürüm. Valla bunlar nari görürüm için de öyle. Bu kadar ayıbı olan Bu kadar ayıbı çölde olan bir adam bu kadar hayasız olabilmez ki. Vay. Hamısında ne var ne var gelecek orada düğünlenecek Rəhim Qaziyevin üstünde. Dolayısıyla Elçi Bey aşağılayacaklar. Dolayısıyla birbaşa yok. Dolayısıyla geri gelende de bunlar yaz da sen neler oturup Quba Dibadoğlu'nun lağa koyduğunu yaz da. Ki o da danışır deyin ne de o kızın adı Gültekin. Adın ne de o ineklerin eri adı öyle yanındadır da. O söhbət gedən de yanındadır. Quba Dibadoğlu'nun lağa koyup gülür. Sonra adam tuturanda gəlir timsah kimi göz yaşlı. Quba Dibadoğlu Azərbaycan xalqının fəxr eləməli oğludur. Vay! Siz lağa koyanda fəxr eləməli de ölüdür. Yaz da ben niye yazmırsam? Neçə sifətiniz var sizin? Neçə yüzünüz var sizin? Allah Allah. Güldüm, yoruldum ben bunları demektim. Bunlar höyüklü olmuyor. Bir daha deyirəm. Davay manatkalarında yok o Afrika cəngəlliklere. Orada sivilizasiya yoktu. Becinə dalma. Orada ayıp sayılan heç ne yok. Ged orada. Şalvarları da çıxart gəz oralarda. Kem elə. Valla. Onsa siz şalvarı da şalvarsızsınız. Şalvarsız da şalvarsızsınız. Bu boyda hokkalardan sonra bir koyup ortaya çıkan adam ne desem eliyor. Ya Allah ya Bismillah yolumuz açık olsun. Periyot. Ego. İkiniz de. Of. Of.